Biləmsən gedirəm, dustaq kimi görsədilər də. Yəni qoymurlar əlini tutum gəzdirim, nəsə aparmalım. Barışma olsa onu istərəm. Olmasa da yəni uşağımla görüşəlim. Çoxdan qonşuyuq Ruslanla. Ruslan çox yaxşı insandır. Ailəsi də çox yaxşı olubdur. İki dənə balaca balası var, qız uşaqları var. Qız uşaqlarına çox baxıb, o yaxşı baxıbdır. Nə lazım alıb gətirib, öz işləyibdir. İndi nəsə bunu, nəsə örgədən oldu bilmirəm, nəsə eləyən oldu. Bunun atası, qaynası biraz pis, sən deyən yaxşı insan deyirlər. Başlamaq lazım, yazdıq da iki dənə balası var. Adam deyil, valla, qonşu olmuşuq, yəni gəlin özü də, Ruslanın özü də, həmişə də işləyib də. Mən də istəyirəm ki, barışsınlar. Sakit, dinməz, heç kəsinlə işi yoxdur. Özü öt çörəyini qazan. Artıq 2 ildə ayrılmışsınız. Bən. Amma indi istəyir ki, sizinlə barışsın. Yox, alınmır. Yəni, çox şans vermişəm, amma indi alınmır. Deyir ki, mən uşaqlarımsız qala bilmirəm. Evlatlarımı istəyirəm. Yəni, çox şans vermişəm, amma alınmır. Yox, alınmır. Çox şans vermişəm. Görüşməklə, yəni, verirəm, görübdür. Yəni, məhkəmə qərar verməsə də, mən yəni onu görsətmişəm. Yəni əgər belə yəni görmək şey eləyirsə, getsin məhkəmədə yəni qərarını alsın, ondan sonra da görsün.